Gündəlik həyatımızda istifadə etdiyimiz bir çox qurğuların qadınlar tərəfindən ixtira olunduğunu bilirdinizmi? Yox, əgər xəbəriniz yoxdursa, ekrana yaxın əyləşin. Josefina Cochrane Evindəki xidmətçinin boşqapları sındırdığına görə əsəbləşib qab yuyan ixtira edən qadın. Yüksək təzyiqli isti suyu qablara töhməklə bu ixtiraya başlayan Josefina 1886-cı ildə icad etdiyi qurğunun patentini alıb. 19-cu əsrdə evlərin çoxunda isti su olmadığından o bu texnikanı otellərə və restoranlara satmağa başlayıb. Zamanla isə xanımların əlindən tutan bu qurğu evlərin ən lazımlı avadanlığına çevrilməyi bacardı. 1900-cü illərdə sürücülər qarlı, yağışlı havalarda tez-tez dayanıb maşınlarının şüşələrini silməli olurdular. Mary Anderson problemə möhtəşəm bir həll tapır və şüşə siləni ixtira edir. 1903-cü ildə avtomobillərin kütləvi şəkildə satışı bu ixtiranın məşhurlaşmasına zəmin yaradır. Artıq sürücülərin maşınlarının şüşələrini silmək üçün sadəcə bir qolu çəkməkləri kifayət edirdi. Bəzi insanlar ixtiranın sürücülərin fikrini yayındırdığını söyləsə də, Mary icadının patentini almağı bacardı. Hedy Lamarr Avstriyada böyüyən məşhur bir aktrisadır. Hitler ordusundan olan zəngin bir adamla ailə qurduqdan sonra həyatı tamamilə dəyişir. O, əri ilə getdiyi bir çox yığıncaqlarda silahlar haqqında ətraflı məlumat toplaya bilir. Hedy Lamarr həyat yoldaşı və Hitler tərəfdarlarının fikirlərinə qarşı olduğundan əvvəlcə Londona, oradan isə ABŞ-a qaçır. Gənc bəstəkar və ixtiraçı George Antel ilə çalışan xanım ixtiraçı gizli ünsiyyət sistemi yaratmağı bacarıb. Gözəl aktrisanın GSM, GPS, Wi-Fi kimi texnologiyaların icadında imzası olduğu deyilir. Kişiləri ağır işdən qurtarmağı bacaran Tabitha Babbitt yumru mişar icad edib. 1800-cü illərdə ağac kəsmək üçün mişarın iki tərəfindən tutmaq üçün iki kişiyə ehtiyac duyulurdu. 1813-cü ildən etibarən isə ağaclar bu mişarla kəsilməyə başlayır. Kanadalı ixtiraçı Rachel Zimmerman 1980-ci ildə 12 yaşında olarkən Bliss Symbol Printer adlı yazı proqramını ixtira edir. Zimmermanın bir elm sərgisi üçün məktəb layihəsi kimi başladığı bu proqram, beyin iflici kimi narahatlığı olan insanların ətrafla ünsiyyət qurmasını təmin edirdi. İşgüzar Leyla və Almaz.